Həqiqi hərbi xidmətə növbəti çağırış barədə dövlət başçısının sərəncamının icrası davam edir. Hər yerdə olduğu kimi Gəncədə də çağırışçılar vətənin müdafiəsinə böyük ruh yüksəkliyi ilə yola düşüblər. Hərbi orkestrin ifası, vətənpərvərlik mahnıları, hərbi hissələrə yola düşən gənclərin və onların valideynlərinin həyəcanı və qüruru. Səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin Gəncə şəhər Kəpəz rayon şöbəsində bu ab-hava hökm sürür. Çağırışçı gənclər təntənə ilə hərbi xidmətə yola salınırlar. Əskər olmağın qürurunu və sevincini yaşayan gənclərə vətəni qorumaq məsuliyyəti tapşırılır, böyük etimad göstərilir. Onlar isə bu etimadı doğrultmağa hazırdılar. Ali təhsilimi başa vurub, bugün həqiqətə yollanıram. Bununla bağlı özümdən çox fəxr edirəm. O cümlədən də bütün hərbi xidmətə yollanan bütün uşaqların hamısını təbrik edirəm. Bu bizim üçün həm mürəkkəb, həm də qürur verici bir hissdir. Eyni hissləri valideynlər də yaşayırlar. Böyüdüb boya başa çatdırdığın övladının əsgər getməsi hər bir valideyn üçün böyük qürurdur. Oğul ondan ötəri ki, vətənin müdafiəsinə geçsin. Müstəqil Azərbaycanımızı bax belə oğullar qorumalıdır. Mən də çox arzu edirəm ki, bax bu yola saldığımız bugünkü oğlum qələbə sevinci ilə üstümüzə qayıtsın. Bugün fəxr edirəm ki, oğlum İsayev Elşəni əsgər yola salıram. Vətənin keşiyində, torpağımıza, vətənimizə qulluq etməyə hazırdır. Çox sevinirəm. Ən saylı hərbi hissənin əsgərlərinin nümunəvi çıxışları hərbi xidmətə yola düşən gəncləri biraz da həvəsləndirdi. Çağırışçılar Azərbaycan bayrağını öpərək vətənpərvərlik ruhlu mahnıların sədası altında hərbi hissələrə yola düşdülər. Əhməd Qədiroğlu, Səbu İbrahimov, Günay Dünyadzadə, Lalə Məmmədova, Xəbərlər.